Gəmindən ümumiyyətlə Avropa, yəni o 13 xristianlıqda 1 və 3 yanaşı gəlir. Ondan görə mən 12 təbii ki, bunların hamısına razı. 12 həvaridən əlavəsi olduğu üçün. Əgər hər şey vaxtımız çox az olduğuna mən çox təəssüf edirəm ki, danışa bilmədik, amma əgər hər şey həyəcan yozmaqdan asılıdırsa, onda mən haqlıyam ki, heç nəyi yozmuram. Elə başım sakitcə, başımı salıb aşağı yaşayıram. Mən minnətdaram sizin hamınıza. Çox sağ olun gəldiyinizə görə və Flora xanım. İcazənizlə bir dəqiqə mən Ulduza xanıma burdan salam göndərirəm, çünki Ulduza xanımla çox tez-tez bizim o söhbətlərimiz olur. Hər halda Ulduza xanım indi mənim də fikrimi eşitdiniz də. Məni qalxızın burdan vaxtı. Yalan olsun, yalan olsun.